Əkinə yararlı, lakin istifadəsiz qalan torpaqların əkin dövriyyəsinə qaytarılması üçün layihənin icrasına başlanılır. Layihə Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO ilə Türkiyə tərəfdaşlıq proqramı çərçivəsində həyata keçiriləcək. Məqsəd Azərbaycanda torpaqların tərk edilməsi problemini həll etmək, torpaqların konsolidasiyası prosedurlarını yaxşılaşdırılması üçün kənd təsərrüfatı torpaq bazarının inkişafını gücləndirməkdir. Bu istiqamətdə torpaq bağçılığının yaradılması da planlaşdırılır. Yeni layihə torpaq bazarının inkişaf etdirilməsi və torpaq bankçılığı alətinin ölkədə tətbiqini nəzərdə tutur. Bununla vətəndaşların mülkiyyətində olan əkinə yararlı torpaqlardan səmərəli istifadə planlaşdırılır. Vətəndaş öz torpağını əmlak olaraq banka icarəyə verir və öz payını alır. Əhalinin istifadəsində olan, eləcə də dövlət torpaqları fərq eləmir, mülkiyyətindən asılı olmayaraq istifadəsiz qalma hallarında torpaq bankçılığının funksiyası ondan ibarətdir ki, həmin torpaqlar torpaq bankına yatırılır və vətəndaş hər hansı bir səbəbdən o torpağı becərə bilmirsə, ona imkan tanınır ki, həmin torpaqdan gələn icarə haqlarını əldə eləsin və bank da torpağın səmərəli istifadəsini təşkil edir. Kənd Təsərrüfatı Nazirliyinin rəsmisi deyir ki, torpaq bankçılığının tətbiqi ilə torpaqların birləşdirilməsi də mümkündür. Bu alət vasitəsilə torpaqların alış-verişi də mümkündür. Proses könüllülüyü əsasında tətbiq olunacaq və hazırda layihənin icraya hazırlanması üzərində iş aparılır. Dövlət də maraqlıdır ki, torpaqlar boş qalmasın, mütləq şəkildə təyinat üzrə istifadə olunsun. Çünki təyinat üzrə istifadə edilməmənin özünün də qanunvericilikdə belə deyək, cərmələri var. Bu, vergilərin artırılmasına səbəb olur və digər cərmələrə. Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO ilə Türkiyə tərəfdaşlıq proqramı çərçivəsində icra olunan bu regional layihədə qardaş Türkiyə və Özbəkistan da iştirak edir. Bu iştirak həmin ölkələrin də mütərəqqi təcrübələrinin öyrənilməsinə imkan verəcək. Layihənin müddəti ilkin olaraq 2 il müəyyənləşdirilsə də vaxt uzadıla bilər. Qeyd edək ki, torpaqların istifadəsiz qalmasının qarşısının alınması məqsədi ilə hökumət FAO ilə birlikdə 2016-2019-cu illərdə texniki əməkdaşlıq proqramı çərçivəsində layihə həyata keçirir. Nəticədə torpaqların konsolidasiyası üzrə milli strategiya, kənd təsərrüfatı torpaqlarının konsentrasiyası haqqında qanun və torpaqların konsentrasiyası üzrə dövlət proqramı layihələri hazırlanıb. Salyan rayonunun Şorsulu kəndində torpaqların konsolidasiyası üzrə pilot layihə icra olunub. Əli Rızayev, Zaur Dadaşov, Röyə Qarabağlı, İqtisadiyyat xəbərləri.